Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sosial şəbəkələrdə yayılan foto maraq doğurub. Sfera az bildirir ki, fotoda Ermənistan məktəblərində tədris edilən 7-ci sinif tarixi kitabının səhifəsi əks olunub. Ermənistan məktəblərində tədris edilən 7-ci sinif tarixi kitabında Qarabağın Azərbaycan ərazisi kimi göstərilməsi rezonans doğurub.